Görmə qüsuru olanlara yeni göz implantı təqdim olunub. Bu yeni ixtira görmə qabiliyyətini tam bərpa edir. İddia olunur ki, implant hətta anadan gəlmə körlükdə də görməni qaytara biləcək. Elon Musk'ın Blindside adlı yeni kəşfi insanlar üzərində test olunmağa başlayıb. Yeni implantlar öncə şimpanzə üzərində sınanıb, indi isə növbədə insanlardır. Cihaz hətta iki gözünü və görmə sinirini itirmiş insanlara da görmə imkanı verəcək. İlk istifadə zamanı görmə qabiliyyəti o qədər də yüksək olmayacaq. Amma gələcəkdə implantın funksiyaları inkişaf olunarsa, insan gözündən də iti olacaq deyə Elon Musk izah edib. Bahalı xərçəng müalicəsi bir çox vətəndaşı evsiz qoyur. Səbəb isə Amerikanın Şimali Karolinadakı Atrium Hills xəstəxanasının müalicə borcunu ödəyə bilməyən pasiyentlərin evlərini əllərindən almağıdır. Xəstəxananın minlərlə insanı küçədə qoymağı ilə bağlı xəbərindən sonra isə tibb müəssisəsi 11.500 ailənin borcunu bağışlayıb. Hazırda verilən statistik göstəricilərə görə Amerikalıların tibbi borcu təxminən 220 milyard dollardır. Duke Universitetinin Hüquq Fakültəsi və Şimali Karolina Dövlət Xəzinədarı tərəfindən aparılan araşdırmaya görə 2017-ci ilin yanvarından 2022-ci ilin iyun ayına qədər Şimali Karolina xəstəxanaları 7517 xəstəni və onların ailə üzvlərini ödənilməmiş tibbi ödənişləri toplamaq üçün məhkəməyə verib. Məlumatda deyilir ki, pasiyentlərin bu borcu xəstəxanaya vaxtında ödəmədikdə əsas borca əlavə olunan faizlərlə bərabər ümumi 57,3 milyon dollar borcu var. Kimi 3 yaşlı qızın süd vəzlərinin öz anatomik yerində deyil, cinsi orqanın nahiyəsində əmələ gəldiyi aşkarlanıb. İran sakini olan qız 12 il boyunca cinsi orqanın nahiyəsində yaranan şişkinliyi hiss etsə də, həkimə getməyib. Lakin süd vəzisinin inkişaf etmədiyini və kişilərdəki kimi çox kiçik olduğunu gördükdə həkimə müraciət edib. Müayinə zamanı mütəxəssislər tibbdə nadir rast gəlinən klinik hadisə ilə üzləşib. Qızın sinəsində böyüməli olan toxuma aşağı çanaq hissədə inkişaf edib. Analizlər toxumaların tamamilə süd vəzi toxuması ilə eyni olduğunu göstərib. Journal of Medical Case Report jurnalına danışan həkimlər müəyyən anomaliyalar səbəbindən süd vəzi toxumasının nadir hallarda bəzi səbəblərdən qoltuqaltı, qasıq və qarında görüldüyünü bildirilib. Ən sivil ölkələrin xəstəxanalarında hələ də gizli şəkildə yeni doğulmuş qız uşaqlarında qadın sünnəti əməliyyatları icra edilir. Birləşmiş Millətlər Təşkilatı bu təcrübəyə son qoymağa çağırsa da, dünyada yaşayan 230 milyon qız və qadın müxtəlif üsullarla cinsiyyət orqanlarının sünnətinə məruz qalır. Qadın sünnəti Afrika, Yaxın Şərq və Asiya başda olmaqla 30 ölkədə edilir. Bu təcrübəyə Qərbi Avropa, Şimali Amerika, Avstraliya və Yeni Zelandiyada yaşayan mühacir əhali arasında da rast gəlindiyi bildirilir. Genital sünnət qeyri-tibbi səbəblərdən vulva və ya vaginanın kəsilməsi, qismən yaxud tam çıxarılması və ya digər üsulla zədələnməsi icra edən prosedurlardan ibarətdir. Qadın sünnəti qadınların xarici cinsiyyət orqanlarının qəsdən kəsilməsi deməkdir. Bunlardan bəziləri cəmiyyət tərəfindən qəbul edilmək istəyi, dini inanclar, gigiyena ilə bağlı yanlış biliklər, bakirəliyin qorunması, qadınları evliliyin sübut etmək cəhdi, kişilərin cinsi həzzini artırmaqdır. Ümumdünya Səhiyyə Təşkilatı bildirir ki, qadın sünnətinin sağlamlığa heç bir faydası yoxdur. Əksinə, qızlara və qadınlara çoxlu zərərlər verir. Təəssüflər olsun ki, bu adəti rəsmi qadağa edəcək qanun mexanizmi hələ də yoxdur. Rəqəmsal sağlamlıq proqramları 2 milyondan çox insanı ölümdən qoruyur. Ümumdünya Səhiyyə Təşkilatının və Beynəlxalq Telekommunikasiya İttifaqının birgə dərc etdiyi yeni hesabatda deyilir ki, teletip, mobil mesajlaşma və chatbotlar kimi rəqəmsal sağlamlıq müdaxilə proqramları hər xəstə üçün əlavə 0,24 dollar sərmayə qoymaqla növbəti 10 il ərzində qeyri-infeksion xəstəliklərdən 2 milyondan çox insanın həyatını xilas edir. Hesabat göstərir ki, bu müdaxilələr bütün dünyada səhiyyə
sistemlərinin yükünü əhəmiyyətli dərəcədə azaldır. Qeyri-infeksion xəstəliklərlə mübarizədə rəqəmsal texnologiyaya keçid, fəaliyyətin əsasları adlı nəşr Qambiya hökuməti tərəfindən Birləşmiş Millətlər Təşkilatının 79-cu Baş Assambleyası zamanı Beynəlxalq Telekommunikasiya İttifaqı və Ümumdünya Səhiyyə Təşkilatı ilə birgə təşkil olunmuş tədbirdə təqdim edib. Səhiyyənin gələcəyi rəqəmsaldır, lakin bunu reallaşdırmaq üçün həm resurslara, həm də əməkdaşlığa ehtiyacımız var. Bunu heç bir təşkilat tək başına edə bilməz. Biz hökumətləri, tərəfdaşları bir araya gəlməyə, strateji sərmayə qoymağa və həyat qurtaran bu yeniliklərin onlara ən çox ehtiyacı olanlara çatmasını təmin etməyə çağırırıq deyə Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesus bildirib. Burun spreyi şəklində qrip peyvəndi təsdiqlənib. Amerika Birləşmiş Ştatının Qida və Dərman İdarəsi tarixdə ilk dəfə evdə istifadə edilə bilən burun spreyi şəklində qrip peyvəndini təsdiqləyib. AstraZeneca tərəfindən istehsal edilən və 2003-cü ildə səhiyyə işçiləri tərəfindən istifadə üçün təsdiq edilmiş FluMist peyvəndi gələn ildən etibarən onlayn apteklər vasitəsilə Amerika ictimaiyyətinə təqdim ediləcək. Bu, özünüzə və ya başqasına vurdura biləcəyiniz təhlükəsiz və təsirli peyvənd növüdür. 18 yaşdan yuxarı hər kəs bu peyvəndi tətbiq edə biləcək deyə Qida və Dərman İdarəsinin sözcüsü Peter Marks bildirib. Qeyd edək ki, FluMist iynəsi sprey peyvəndi zəifləmiş canlı qrip virusu ilə hazırlanıb və bütün qrip növlərinə qarşı təsir göstərir. Beynəlxalq araşdırmalar göstərir ki, epilepsiya dərmanı yuxuda nəfəsin müvəqqəti dayandırılmasının qarşısını almağa kömək edir. Obstruktiv yuxu apnesi, yəni yuxuda nəfəsin kəsilməsi təxminən 20 nəfərdən birində rast gəlinən ümumi tənəffüs problemidir. Apne əsnasında nəfəs almaq üçün həddindən artıq səy göstərdikdə damarlar və ürək müqavimətə qarşı işləyir. O əsnada qandakı oksigen sıxlığı azalır, ürəkdə ritm pozuntusu yaranır və yuxuda ani ölümlər, yüksək təzyiq, ürək xəstəlikləri, infarkt və iflicilər baş verir. Avstriyanın paytaxtı Viyanada keçirilən Avropa Tənəffüs Cəmiyyəti Konqresində təqdim edilən araşdırmalar davamlı müsbət tənəffüs yolu təzyiqi kimi mexaniki tənəffüs cihazlarından istifadə edə bilməyənlər üçün seçimlərin olduğunu sübut edib. Tədqiqatçılar Belçika, Çexiya, Fransa, Almaniya və İspaniyada davamlı müsbət hava yolları təzyiq cihaz aparatlarından istifadə etməyən obstruktiv yuxu apnesi olan 300-ə yaxın xəstə sınaq keçirib. Onlar 4 qrupa bölündülər və 3 konsentrasiyadan sultiyan və ya placebo, yəni heç bir müalicəvi xüsusiyyəti olmayan dərman verilib. Tədqiqat xəstələrin nəfəs almasını, oksigen səviyyələrini, ürək döyüntülərini, göz hərəkətlərini, yuxu zamanı beyin və əzələ fəaliyyətini ilkin 4 həftədə və 12-ci həftədə qeydə alıb. Məlum olub ki, 12 həftədən sonra sultiyan qəbul edənlərdə tənəffüs tutulması epizodları 50% azalıb və yuxu zamanı qanda oksigen səviyyə daha yüksək olub. Təsir ən çox dərmanın yüksək dozalarında özünü göstərib. Xatırladaq ki, yuxu apnesinin, yəni yuxuda boğulmanın əksər hallarda piylənmə ilə əlaqəli olduğu məlumdur. Uşaqlar, xüsusilə də birinci siniflər, təyin edilmiş saatda məktəbdə olmaq lazımdır. Gecikmək nədir? Niyə hər gün eyni saatda sinifə çatmalıdır anlayışlarını dərk etmir? Anlamadıqları nəyəsə görə danlanmaq isə onlarda ümumiyyətlə neqativ emosiyalar yaradır. Beləliklə də gərgin, tənbihlə oyadılan məktəblilərdə təhsil ocağına qarşı nifrət yaranır. Valideynlər səhərlər övladlarını nəvazişlə oyatmağı vərdiş etməlidir. Bu sözləri Bioloji Təbabət Klinikasının uşaq nevroloqu Rayna Feyruz qızı deyib. İstənilən halda əgər uşaqlar aqressiv şəkildə işgəncə ilə, deyək ki, qışqıra-qışqıra onları güclə yerindən oyadıb məktəbə aparırlarsa, onlarda məktəbə qarşı bir nifrət hissi oyanır və onlar məktəbi sevmirlər və buna görə də məktəbə getməkdən bəzən belə imtina edirlər. Hətta onların növbəti davamiyyətinə, yəni dərs vaxtı olan davamiyyətinə belə təsir göstərir. Onlar məktəbdə yuxulu olurlar, başlarını partaya qoyurlar, müəllimə diqqətləri zəif
zəif olur, qavraya bilmirlər və yaxud da demək olar ki, bütün dərs boyunca ağlayırlar, fikirləri qalır evdə, nə vaxt mən evə gedərəm, yenə də yataram. Uşaqlar bu kimi yuxululuqla, yəni buna fizioloji yuxululuq deyilir. Əslində bu patoloji bir hal sayılmır. Yəni funksional olaraq valideynlərin uşaqlara bu kimi yanaşması uşaqlarda məktəbə qarşı həm aqressiya olmasına, həm də onların tədrisinə, təhsilinə mənfi təsir göstərir. Nevroloq həmçinin məktəblilərin yuxu saatı ilə də bağlı maraqlı məlumat verib. Ümumiyyətlə, uşaqların normal yuxu saatı adətən saat 10-a qədər uşaqlar artıq yatmalıdırlar. Çünki gec saatlarında yuxuya gedən uşaqların istənilən halda müəyyən problemləri olur. Əgər uşaqlar səhər erkən olaraq oyadılmalıdırlarsa, valideyn artıq bilməlidir ki, uşağı hansı saatda yatıstırmalıdır və bu uşaqda bir adəti hal almalıdır. Və yenə də bunu uşaqlara sevə-sevə etmək lazımdır. Yəni, bax, oyuncaqların yatıb, sən də yatmalısan, sabah səni dostların gözləyir, sabah məktəbə gedəcəksən. Həkim, məktəblilərin qida və yuxu rejimində də xüsusi diqqətlə yanaşmağının vacibliyini vurğulayıb. Xalq arasında qan zəhərlənməsi kimi tanınan sepsisin parasetamol ilə müalicə oluna biləcəyi aşkar edilib. Təcili müdaxilə edilmədikdə həyati təhlükə yaradır. Virus və bakteriyaların orqanizmdə çoxalması nəticəsində yaranan sepsis infeksiyanın ən ağır mərhələsidir. Amerika Birləşmiş Ştatları Milli Sağlamlıq İnstitutu tərəfindən dəstəklənən klinik sınaq vena daxili parasetamolun sepsisli xəstələrdə orqan zədələnməsi və ya kəskin respirator distress sindromu riskini azaltdığını aşkar etdi. Araşdırma Cəmə Elmi Tibb jurnalında dərc olunub. Amerika Birləşmiş Ştatındakı 40 akademik xəstəxanada sepsis və tənəffüs və ya qan dövranı disfunksiyası olan 447 nəfər arasında aparılan tədqiqat zamanı sübut edilib. Xəstələr 5 gün ərzində hər 6 saatdan bir vena daxili parasetamol və ya placebo qəbul etmək üçün 2 qrupa ayırıb. Daha sonra 28 gün ərzində xəstələrin sağlamlığı izlənilib. Tədqiqat sepsis və tənəffüs və ya qan dövranı pozuntusu olan xəstələrin parasetamol ilə müalicəsinin təhlükəsiz olduğunu, lakin bu göstəriciyə heç bir təsir olmadığını müəyyən etdi. Bununla belə dərman hələ də orqan zədələnməsi riski yüksək olan xəstələrə fayda verir. Parasetamol terapiyası sayəsində bu xəstələr daha az mexaniki ventilyasiyaya tələb edir. Üstəlik prosedurdan sonra müəyyən qədər ölüm riski hallarının da azalması qeydə alınıb. İflic olanlar çiplə danışa biləcək. Beyin impulslarını nitqə çevirən implant yaradılıb. Amerika Birləşmiş Ştatında süni intellekt iflic olmuş qadına səsini qaytarıb. Bu beyin implantı və rəqəmsal avatar 18 ildə ilk dəfə insult səbəbiylə iflic olan xəstəyə üz mimikalarından istifadə edərək danışmağa imkan verib. Texnologiya beyin qabığındakı mikroelektrodlar vasitəsilə işləyir. Ann Johnson adlı amerikalı qadın 30 yaşından beyin sapı insultundan əziyyət çəkir. Nəticədə o iflic olub, üz əzələlərini gülmək və ya ağlamaq üçün kifayət qədər hərəkət etdirə bilməsi üçün illərlə fiziki müalicə olunsa da əzələ sistemi bərpa olunmayıb. İflic olmuş qadının beyninə implantasiya edilmiş elektrodlar qadının beyin siqnallarını qəbul etməyinə, onları nitqə çevirməyinə, kompüter ekranındakı avatarın sözlərini tələffüz etməyə və mimik ifadələrini sərgiləməyə müvəffəq olub. İmplantdan sonra Ann Johnson süni intellektin köməyi ilə 500 sözü səsləndirməyi bacarıb. Qırx ildən sonra qocalma əleyhinə gizli içkinin sirri açıqlanıb. Araşdırma Florida Universitetinin dermatologiya şöbəsinin tədqiqatçıları tərəfindən aparılıb. Tədqiqatın müəllifi qeyd edib ki, qocalma əleyhinə olan içki təmiz konsentratlaşdırılmış zoğal şirəsindən hazırlanıb. Mütəxəssislər 20 könüllüyə 6 həftə ərzində zoğal tərkibli içki verərək təcrübə aparıb. Nəticədə zoğal şirəsi içən təcrübə iştirakçıları dərilərinin daha hamar və sıxlaşdığını qeyd edib. 40 yaşdan yuxarı qadınlarda isə qırış ların daha az olduğunu göstərib. Tədqiqatçılar həmçinin xüsusi cihazdan istifadə edərək qadın dərisinin elastikliyini ölçüb. Qeyd edək ki, araşdırma Nutrients jurnalında dərc olunub.
15 yaşlı yeni yetmə ilin uşağı seçilib. Heyman Bəkil adlı gənc minlərlə insanın ölümünə səbəb olan dəri xərçənginin müalicəsində faydalı sabun icad etdiyinə görə bu ada layiq görülüb. O, 7 yaşından kimyəvi reaksiyalarla maraqlandığını qeyd edib. Heymanın icad etdiyi sabun insan dərisini qoruyan, dendritik hüceyrələri aktivləşdirən və xərçəng hüceyrələri ilə mübarizə aparmağa imkan verən birləşmələrdən hazırlanıb. Tərkibində imiquimod adlı kimyəvi birləşməni daşıyan nanopartikullar var. İmiquimod tərkibli hüceyrəli xərçəngin müalicəsində effektiv təsirə malikdir. Bu icad sayəsində Heyman 3 milyon dollar qazanıb və Amerikanın gənc elm adamı müsabiqəsində birinci yerə layiq görülüb. Mən həmişə biologiya və texnologiya ilə maraqlanmışam. Bu müsabiqə mənə ideyalarımı nümayiş etdirmək üçün mükəmməl platforma təqdim etdi, deyə o açıqlama verib. Hansı mərtəbədə yaşamaq daha yaxşıdır? Pulmonoloq havanın təmizliyi, günəş işığı və radiasiya, yəni günəş şüası enerjisi baxımından hansı mərtəbədə yaşamağın daha yaxşı olduğunu açıqlayıb. O, yaşamaq istədiyiniz binanın mərtəbəsini seçərkən diqqət etməli olduğunuz məqamları qeyd edib. İlkin olaraq, havanın təmiz olması çox vacibdir. Aşağı mərtəbələrdə küçədən çıxan işlənmiş qaz, toz və digər çirklər səbəbiylə hava daha da çirkli ola bilər. Adətən bu 6-8 mərtəbə hündürlüyünə qalxır. 20-ci mərtəbədə isə hava daha təmizdir. Həmçinin otaqlara düşən günəş işığı da mərtəbə seçimi zamanı diqqət etməli olduğunuz məqamlardan biridir. Döşəmə nə qədər yüksəkdirsə, otağa daha çox günəş işığı daxil olur. Aşağı mərtəbələrdə günəş işığı ağaclar, binalar və ya digər obyektlər tərəfindən məhdudlaşdırılır. Yuxarı mərtəbələrdə isə daha çox işıq alacaqsınız. Digər məqam isə radiasiya, yəni günəş şüası enerjisidir. Normal şəraitdə radiasiya yaşayış binalarının bütün mərtəbələrində eynidir. Hündürlüklə radiasiyanın artması kosmik şüalardan qoruyan atmosferin azalması ilə əlaqədardır, lakin bu zərərsizdir. Nəticədə 2-ci və 20-ci mərtəbələr arasında seçim etdikdə təmiz hava və günəş işığı baxımından hündür mərtəbələrdə yaşamaq üstünlüyü verilir.